Azərbaycan şəxsiyyətinə salam. Bir qaydə olaraq ölkədə baş verən hadisələr medianın diqqətində olur. Amma son günlər media özü diqqət mərkəzindədir və bu başa düşüləndir. Ölkə prezidentinin fərmanına uyğun olaraq medianın inkişaf agentliyi yaradılıb və bu agentlik mediada olan hər bir şəxsə kömək məqsədi daşıyır. Ümumiyyətlə, hansı problemlərimiz var idi və bundan sonra gələcəkdə məhz medianın inkişafı agentliyinin bu problemləri həll etmə imkanlarının hesabına biz nəyi əldə edə bilərik? Bu istiqamətdə söhbətiniz gedəcək və Şərq qəzetinin baş redaktoru Akif Aşırlı bugün real intervyuda qonaqdır. Akif mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Akif mənim, hər bir halda paralellər də apara bilərik, dünənə də baxa bilərik. Media İnkişafı Agentliyinin yaradılmasına bağlı sabaha da bir balaca göz gəzdirə bilərik. Bütün bunların hamısını bir sıraya düzəndə. Ümumilikdə necə qiymətləndirmək olar dünənimizi və bugünü, hələ sabaha baxmıram. Təbii ki, dünəni qiymətləndirmək üçün keçib gəldiyimiz yola bir nəzər yetirmək lazımdır. Yəni biz 2000-ci ilə qədər iki dövrü götürsək, artıq çap mətbuatı bu dövrə qədər aparıcı ictimai rəyə təsir imkanları daha güclü olur. 2000-ci ildən bu tərəfə isə onlayn medianın sürətli inkişafı və yeni medianın quruluşlarının sisteminin yaranması təbii ki, müəyyən başqa bir reallıqlar yaratdı Azərbaycan media mühitində və dünyada olduğu kimi. Onu deyim ki, bəzən bizim Azərbaycan mediasını, dünya mediasından, beynəlxalq mediadan kənar, ayrıca bir belə adada təsəvvür eləyənlər də var. Əlbəttə, bu belə deyil. Dünyada hansı proseslər medianın inkişafında ya tənəzzülündə baş verirsə, Azərbaycan da bundan kənarda qalmır və Azərbaycana da təsir eləyir. Əlbəttə, yeni medianın gəlişinlə bağlı çap mediasında müəyyən problemlər yaratdı. Bu, nə idi bu problemlər? Bu problemlər əsasən yayım siyasətində yaranan problemlər, reklam siyasətində yaranan problemlər və eyni zamanda, belə deyək ki, bir dönəm Sovet dönəmindən qalmış o yayım şəbəkələrinin, yayım sistemlərinin, post sistemlərinin, hansı ki, deyək ki, çap mətbuatı onların vasitəsilə yayılır. Bunların işində müəyyən, belə deyək ki, tənəzzüllər çap mətbuatına təsir etdi. Ancaq bu, o demək deyil ki, çap mətbuatı yəni bu təsirlərdən kənardadır. İctimai rəyə düz də ola bilsin ki, sürətli təsir etmə imkanı, yönləndirmə imkanı yoxdur. Ancaq yenə də ən etibarlı informasiya mənbəyi kimi qəzetlərə inananlar var, oxuyanlar var, müəyyən yaş kateqoriyasına aid olan insanlar var. Və eyni zamanda bunu bayaq biz də müzakirə elədik. Yəni bu həm də bir oxu mədəniyyətidir. Qəzet oxumaq, yəni kitab oxumaq o cəmiyyətin inkişafını göstərir. Və eyni zamanda o millətin hansı səviyyədə olmağının bir təşəkkülüdür, bir göstəricisidir. Adətən, bilirsiniz, demokratiyanın inkişafının səviyyəsini çox zaman qəzetlərin inkişafınla bağlayırlar və çox doğru yanaşmadır və düşünürəm, hesab edirəm. Bundan yanaşı onlayn media sistemi yarandı və çox təəssüf ki, onlayn media sistemi yarananda bunun qanunvericilik bazası, belə deyək ki, olmadı. Məsəl üçün, biz əgər kütləvi informasiya vasitələri haqqında qanuna diqqətlə yönəlsək, baxsaq, görərək ki, təqribən bu son illərdə 10-a yaxın dəyişikliklər olub. Ancaq tövlükdə media sistemini əhatə eləmir bu qanun külliyyatı. Yəni, bu sırf çap mətbuatı, onun fəaliyyəti, ümumiyyətlə, peşə davranış qaydaları, hüquqi məsuliyyət məsələlərini özündə ehtiva eləyən bir sənəddir. Düşünürəm, hesab edirəm ki, artıq bu medianın inkişafı agentliyinin yaradılmasından bağlı prezidentin vermiş olduğu bu sərəncamda ən haqlı məqamlardan, çatışmayan məqamlardan biri kimi KİF haqqında qanunun yenidən işlənilməsidir. Mən düşünürəm, hesab edirəm ki, KİF haqqında qanun yox, ümumiyyətlə, media camiyəsini, əhatə media qanunun qəbuluna ehtiyac var. Burada, yəni, bu ehtiyacları biz demişik, saytlar bilirsiniz ki, hər gün bir neçə sayt fəaliyyətə başlayır, müxtəlif tipologiyalarda, müxtəlif istiqamətli saytlardır. Sadəcə bu saytların hüquq statusu yoxdur. Onların hansısa bir peşə dəyərlərinə görə məsuliyyət daşıması, peşə dəyərlərini pozması, etik ölçüləri gözləməməsi, qanunu pozmaları. Yəni bunlar, bilirsiniz, bunlardan soruşanda deyirlər ki, biz, bizim hüquq statusumuz kütləvi informasiya vasitələri haqqında qanunla tənzimlənmir. Ümumiyyətlə, yəni bu, deməli, qanunda
həm də fərdi yaradıcılıqla, jurnalistliklə məşğul olanlar var, youtuberlərimiz var. Deyək ki, artıq blogerlər belə bir fərqli şəkildə terminlər gəlir. Bu anlayışlardır. Yeni media anlayışdır. Bu yeni media anlayışlarını media haqqında qanuna gətirmək lazımdır və məsuliyyət məsələləri, öhdəlikləri məsələlər, cəmiyyət qarşısında, dövlət qarşısında, ümumiyyətlə peşə dəyərlərinə bağlılıq baxımından bunların hamısı bu anlayışlar dəqiqləşdirilməlidir. Ancaq indiyənə qədər bu olmamışdı və yəni indi bu nəzərdə tutulub və düşünürəm, hesab edirəm ki, biz bütövlükdə bu yəni medianın inkişaf agentliyinin nizamnaməsinə baxanda medianı bütövlükdə görə bilirik. Yəni ayrı-ayrı görmək yəni məqamlar var idi. Bəzən yəni saytlar, bəzən də qəzetlər açıq və gizli şəkildə hansı şəkildəsə yəni belə deyək ki, bir-birinə söz atırdı. Mübarizələr də var idi ki, niyə dövlət yəni bu çap mətbuatına maliyyə ayırır, onlayn media yox. İndi onlayn mediada maliyyə vəsaitinin ayrılması nəzərdə tutulubdur. Kəsinlər peşəkarlıqlarını qoysunlar ortaya və o yararlansınlar ondan. Və məhz peşəkarlığı nöqtəyi nəzərdən mən həmişə məndə belə təəssüs yaranır ki, məhz qəzetdə işləmək çətindir. Korrektur anlayışı var, redaktur anlayışı var. Sən hansısa bir mövzunu mütləq özün tapıb, fikirləşib, onun üstündə işləyib, eksklüzivliyi əldə eləməlisən ki, sənin qəzetin oxunsun. Amma internet copy-past sistemi və bu boyda xəbəri sadəcə olaraq mən kimdənsə götürdüm, dərhal öz saytıma qoydum və bunun müqabilində mən saytı dırnaqarası olaraq iş sistemini təmin etmiş oldum. Belə olan halı, bəli, məhz həmin o internet medianı klassik media sistemlərinə rəqib saymaq mümkündür bir tərəfdə, xəbər baxımından. Amma eksklüzivlik nöqtəyi nəzərindən etiraf eləmək lazım ki, qəzet jurnalistikası güclüdür. Sizə elə gəlmirmi ki, konkret olaraq jurnalist olmaq, dırnaq arası jurnalist olmaq istəyən, özünü jurnalistikada görən şəxs birbaşa internetə üst tur, düzdür, bütün saytlara demirəm, müəyyən saytlara. Və bunun müqabilində özünü jurnalist hiss etmiş kimi göstərək saytda sanki bir gələcəyin media kapitalı kimi görürdüyü. Görürlər və hətta sizə deyərdim ki, bir neçə yerin jurnalistliyi ilə məşğul olan bizləri də saymırlar yeri gələndə. Yəni, bütün biz bunları sezirik, yəni ki, bunlar aparıcıdırlar, yəni bunlar daha yaxşı informasiyanı əldə eləyə və paylaşa bilirlər, daha çox oxucuları var, bu sayaq. Əlbəttə, deməli, məsələ bundan ibarətdir ki, bugün biz bir araşdırma aparsaq ki, hansı saytlar ölkədə peşəkardır, onların, məsəl üçün, başında duran kimdirsə, onun tərcümə halına baxsaq, görərək ki, onlar ancaq qəzetdən gəlib. Bir neçə il qəzetçilik təcrübəsi var. Bu insanlar qəzetdə o jurnalistikanı yazmağı, belə deyək ki, analizi, özünüz dediyiniz kimi eksklüziv informasiyaları axtarmağı, mövzuya uyğun şəkilin hətta tapılması, yazı başlığın tapılması, mövzu verilmə, yəni belə deyək, mövzunun daha yaxşı işlənilməsi üçün əziyyət çəkmiş bir neçə il o qəzetdə, o prosedurları mərhələ-mərhələ keçmiş, o insanlar, o jurnalistlər ki, saytların başında dəyir, onlarda peşəkarlıq var. Yəni, onlardan hansısa, yəni, belə deyək ki, ciddi problemlər, məktəb görüblər axı. İndi bilirsiniz, bəzən deyirlər ki, bu qəzetlər sıradan çıxmalıdır. Mən bir şeyi də yenə deyim ki, bu qəzetlər sadəcə jurnalistikanın alt yapısıdır, özlüdür. Bu özlü götürməklə çox ciddi, böyük bir, belə deyək ki, tənəzzülün, hətta çöküşün biz şahidi ola bilərik. Bunun üçün də dövlət əlbəttə ki, bu məsələləri nəzərə alır. Cənab Prezident bu məsələləri nəzərə alaraq bir neçə ildir ki, kütləvi informasiya vasitələrinin dövlət dəstəyi fondunu, yəni fəaliyyəti nəticəsində qəzetlərə müəyyən maliyyə yardımları ayrıldı və bu institut saxlanıldı, qəzetçilik institutu saxlanıldı. Bu institutun bəzən bunun tərəfdarı var, əleyhdarı var. Ancaq mən düşünürəm, hesab edirəm ki, biz Avropa ölkələrindən o qədər də inkişaf etməmişdik ki, yəni böyük dövlət. Onlarda artıq, yəni belə deyək ki, qəzetçilikdə bir dönüş varsa, onlar hər deməli ən ciddi deyək ki, məsələlərin şərhini də, xəbərləri də o ciddi
o gazetelerden alırsa biz niye yani ki bundan kenarda kalmalıyız ve yani bu yani öz həllini tapmış məsələdir. Sadəcə yani gazetelerde elbette ki yani dəyişikliklər labiddir. Onun tərtibatından tutmuş yayım siyasətini bəzən biz belə bilirsiniz yaxşı jurnalist yetişdirə bilirik. Ancaq yaxşı menecerlər yetişdirə bilməmişik. Bu bazarlama işini, menecerlik işini quracaq bizə gənclər. Yəni ki o lazımdır. Yəni biz əvvəllər menecerliyi işini də özümüz eləyirdik. Necə eləyirdik? Tutaq ki Bakı şəhərində 400 qəzet köşkü vardı. Bilirdik aylıq statistika aparırdıq ki, Nərmanovda, metronun üstündəki 5 köşkdə bizim qəzet yaxşı satılır. Artıq biz bölgünü özümüz aparırdıq. Orada yəni satışı stimullaşdırırdıq, çoxaldırdıq. Və niyəyə görə Nərmanovda? Bunu özümüz, çünki Nərmanov probleminə daha həssas yanaşmışıq, görünür, daha çox ciddi yer vermişik. Yəni, məsəl üçün deyirəm, indi biz bu yeni media sistemi ki formalaşdı, bu yeni media sistemi yeni ideyalar və yeni texnoloji, belə deyək ki, üstünlüklərlə yanaşı, həm də tələblər qoydu. O tələblərdən biri menecerliyin üstüdür. Menecerliyin üstü təbii ki, bizdə yoxdur. Varsa, özəl, nə bilim, kimsə özü, özünün inkişaf elətdiribdir, haradasa var. Yəni, biz bunu yəni, formalaşdırmalıyıq və yeri gəlmiş ki, onu deyim ki, medianın inkişaf agentliyinin əsas strateji məqsədlərindən biri də bundan ibarətdir. Kadrların hazırlanması. Çünki kadr hazırlığı, hər şeyi kadrlar həll edir. Kadr yerində deyilsə, problemlər yaranacaqdır. Kadr inkişaf eləməlidir, öz üzərində işləməlidir, çalışmalıdır. Və belə deyək ki, cəmiyyətə faydalı olmalıdır. Öz şirkətinə faydalı olmalıdır. Və şirkətinlə yanaşı bütün cəmiyyətə faydalı olmalıdır. Bunun üçün müəyyən o prinsipləri yəni qəbul eləməli və fəal bir işlək bir mexanizm qurulmalıdır. Mən düşünürəm ki, yəni bunu həm biz indi biz məsələn sosial şəbəkələrə üzərindən əsasən belə deyək ki, informasiya siyasətini yeridik. Düzdür, qəzet köşklərə gedir, alan var. Ancaq işimizin, fəaliyyətimizin bir hissəsi də bundan ibarətdir ki, artıq yəni qəzetlərin özünün saytı var, elektron versiyaları var və onlayn rejimdə bunlar çalışır. Əlavə, yəni belə deyək, xəbər istehsalına məşğuldur, xəbər yayımına məşğuldur. Sadəcə, yəni tövlükdə onlayn medianın və çap mediasının problemlərindən ən mühümü menecerlik işinin düzgün qurulmaması, bu sahədə peşəkarların olmaması və müəyyən belə deyək ki, o sahədə çalışan insanların yetişməyinə özümüzün dəstəyimizin olmaması işimizə müəyyən əngəldir. Agentliyin adından çox gözəl görsənir ki, məhz medianın inkişafına doğru yönəlmiş bir qurumdur. Mən balaca bir paralel aparım. Bəlli məsələdir ki, tibb universitetini bitirmiş şəxs diplom alır və bu diplom olmadan həmin şəxsin həkim işləməsinə qəti icazə yoxdur. Və yaxud da ki, vəkil hüquqşünas mütləq hüquq fakültəsini bitirməlidir və o tip diplomla bu adam Daxili İşlər Nazirliyində və yaxud da ki, vəkil sistemində işləyə bilər. Jurnalistikada hələ ki, belə deyil. Yox. Məhz bu istiqamətdən artıq vaxtı gəlib çatıbmı ki, ya jurnalist diplomu olan və yaxud da ki, müvafiq sertifikatları almış. Yaxşı, la, tutalım jurnalistikanın diplomu almıyor, amma sertifikatları, yüksək səviyyəli sertifikatları ala bilən şəxslər artıq bundan sonra jurnalist olaraq işə cəlb oluna bilər. Bəlkə bunun müqabilində biz həqiqətən də bir neçə ildən sonra peşəkarlıqdan danışa bilərik. Bilirsiniz, məsələ bundan ibarətdir ki, jurnalistikada siz dediyiniz kimi qeyri, yəni ixtisaslardan, peşələrdən fərqli olaraq hamı gəlir. Və hamı gəlir və hər kəs də özünün belə deyək, payını götürür. Ya öz dünya istəyinə uyğun şəkildə jurnalistikadan istifadə olunur. Yaxşı hal olardı ki, diplomlu jurnalist, ali təhsil almış insanlar jurnalistika ilə məşğul olsun. Ancaq indi məsələ bundan ibarətdir ki, artıq blogerlər var, fərdi insanlar var. Bunlar artıq jurnalist, yəni ki, fəaliyyətinlə məşğul olurlar. Məsələn, tutaq ki, indi sosial şəbəkələrdə hər kəsin bir hesabı var. Birinin Twitterdə hesabı var, birinin Facebookda, birinin Instagramda. Yəni, bilirsiniz, yəni bunlar da peşəkar, yəni medianın elementləri deyil. Ancaq müəyyən mənada nəyilərisə çəkir, yükləyir öz sosial şəbəkəsində, öz fikirlərini deyil. Bu, bilirsiniz, bu nədir? Bu, vətəndaş jurnalistikasıdır.
Bu vətəndaş jurnalistikasının təbii ki peşəkar jurnalistika ayrı bir şeydir. Peşəkar jurnalistika bu deyək ki hansısa bir xəbəri çəkdi, bir görüntü çəkdi. Yəni bu görüntünün bir vizual tərəfini görə bilər, arxa tərəfini görə bilməz axı. Suallara cavab tapıb. Bunu bu ancaq peşəkar jurnalist bunu eləməlidir və eyni zamanda cəmiyyət üçün faydalı, yəni peşəkar informasiyanı kim istehsal eləməlidir? Xalq üçün, dövlət üçün. Belə deyək də, yəni hazırlıqlı oxucu üçün bu ancaq peşəkar jurnalistin qələmindən çıxa bilər. Belə deyək. O baxımdan düşünürəm əlbəttə ki olmalıdır. Ancaq sizin dediyiniz bir şəkildə mən ona qatılıram ki, bizdə indi Bakı Dövlət Universitetinin jurnalistika fakültələri var. Ayrı-ayrı bir neçə universitetin jurnalistika fakültələri var. Bizim də əlaqələrimiz var o, yəni təbii ki işə götürən kimi. Eyni zamanda həm də yəni belə ki gələcək baxımından fikirləşirsən ki, görəksən bu gənclər nə dərəcədə hazırlıqlıdırlar. Əlbəttə yeniliklərə meyillik var. Yəni yeni fənlərin tədrisi filan. Orada da mən düşünürəm, hesab edirəm ki, bizə lazımdır. Bilirsən, bu jurnalistika belə bir canlı orqanizm, bu dəyişir, bu inkişaf edir günü-gündən. Yəni hər gün formada olmasan, hər gün informasiya ilə məşğul olmasan, jurnalistikanın yeniliyinlə nəfəs almasan, bu inkişaf olmaz. Ona görə də, yəni ki, o inkişaf təbii, yəni paralel şəkildə aparılmalıdır və bu da var. Və onu da sizin sözünüzə mən qüvvət olaraq deyim ki, belə bir, yəni ki, o qeyri, məsəl üçün, şeylər var idi, gəliblər jurnalistika, onlar müəyyən kurslara cəlb olunsa, daha yaxşı olar. Bizim peşəkar jurnalistlərimiz var da, Aqsaqqal jurnalistlərimiz var, təcrübəli, həm televiziya baxımından, həm qəzetçilik baxımından daha yaxşı, belə deyək ki, jurnalist yetişdirmə imkanları olan. Bunlar kurslar açsalar, daha yaxşı olar. Mən məsəl üçün baxırdım, fikir verirdim, Amerikanın bir kursu vardı, o Gürcüstanda sonra onu açdılar. Bizim jurnalistlərin çoxu getdi orada, sonra gəldilər televiziyalarda falan da çalışdılar. Niyə biz bunu yəni özümüz açmayaq? Yəni özümüzün jurnalistlərimiz açmasın, peşəkar jurnalistlərimiz gedib orada dərs deməsin. Yəni bu kadr hazırlığı problemi məsələsi də var və orada əksini tapdı. Düşünürəm ki, o çox yaxşı olar. Düzdür, kadr hazırlamaq vacibdir. Amma təsəvvür eləyək ki, imkan verilir, kurslar açılsın. Elə həmin dediyimiz, sizin de o dediyimiz o şəxs ki var idi, ki, bir neçə il jurnalistikada və kapitanları sayan olur. Həmin şəxs birdən-birə götürüb məktəb kurs açsa, olur, onun olur. Hazırladıqları... O var da, məsələ bundan ibarətdir ki, indi burada bu ümumiyyətlə jurnalist fəaliyyəti, peşəkar fəaliyyət mən elə hesab edirəm. Məsələn, qəzetlərin timsalında bu artıq lisensiyalaşıbdır, qanunlaşıb. Ancaq, məsələn, bu internet mediada bu qanunlaşmə, belə deyək də, o məsuliyyət, bir məsuliyyət filan məsələsi yoxdur. İndi bunların qeydiyyatı hansı şəkildə həyata keçirilir, bu biraz maraqlı məsələdir. Ola bilsin ki, deməli, medianın inkişaf agentliyi bu məsələni üzərinə götürə bilər. Ümid eləyək, hər halda mən də həqiqətən çox istəyirəm ki, bizim işimiz tənzimləsin. Çünki qanun harada varsa, hər halda iş orada inkişafa doğru gedir. İnşallah yaxşı olar, biz də düşünürük. Görək, mən minnətdaram Sakif mənim. Çox sağ olun, həqiqətən də yaxın bir neçə ay ərzində mən ümid eləyirəm ki, mediada köklü dəyişiklikləri hiss eləmək olacaq. Uğurlar. İnşallah, çox mən də ümid eləyirəm. Media əslində qalsa həqiqətən çox mürəkkəb və çətin istiqamətdir və ilk baxışdan baxanda ki, kimsə studiyada oturub danışırsa və yaxud saytlarda, qəzetlərdə, radioda kimsə nəyisə yazırsa və salam da gəlir sadəcə olaraq danışır. Hə, eləsi var, razıyam. Amma digər tərəfdən köklü surətdə oturub bir məlumatın üstündə saatlarla, bəlkə də günlərlə işləyən şəxslərin məlumatlarına xüsusi qiymət vermək lazımdır. Və məndə belə təəssürat yaranır ki, yaxın vaxt ərzində məhz bu tip insanların işinə xüsusi diqqət və qiymət veriləcək. Onda əsl peşəkar naşı jurnalistikadan ayrılacaq və onda hərənin öz yeri bilinəcək. Salamat qalın, əsas odur.